Kaş ola zamanı mən qabaqlayam, kaş elə güc gələ qüvvət toplayam, fələyə ip atıb tutub saxlayam, dünyada yumşalıb yapdığım ola. Fələyin saydığım mən hesablayam, hesab kitabımla düz əyarlayam, güzaran yaradam, cəmiyyət quram, el obam şərikim, ortağım ola. Yaşıldan sarıdan aldan yaradam, həyata süs verib biraz rəng qatam, hər kəsə vaxt verib ömür uzadam, zamanı müddəti yazdığım ola. Elin yardımına vaxtında çatam, dirilik suyunu xalqa dağıdam, hər günə toy bu saat bayramlar yazam, bayram tonqalı da yaxdığım ola. Haqqı ədaləti göyə ucaldam, qanunlar kitabı yazıb yaradam, bağlı qapıların kilidini açam, bu vergi tanrıdan aldığım ola. Xoş gündə ailəm, xoş gündə yatam, savab işlərimlə qınaq qaldıram, cənnət qapısına bir açar tapam, açar da qapıya saldığım ola. Həyata yeni bir səhifə açam, əbədi, daimi, davamlı müdam, nə gözəl arzudur, mükəmməl, tamam, Çin ola, bəlkəldən tapdığım ola.